Ukraynaya bir günlük səfər edən Türkiyə prezidenti Recep Tayyip Erdoğan Lviv şəhərində Ukrayna prezidenti Volodymyr Zelensky ilə görüşüb. Bu barədə Ukrayna və Türkiyə mətbuatı məlumat yayıb. Türkiyə prezidentini səfərdə xarici işlər, kənd təsərrüfatı, ticarət, energetika, müdafiə nazirləri, kəşfiyyat və müdafiə sənayesi qurumlarının bayraqdar pilotsuz uçuş aparatının istehsal edən Baykar Maşına şirkətinin rəhbəri müşayiət edib.